Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr olunan 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 118-i açırsınız. Bu səhifədə 117-ci səhifədən qaldığımız yerdən davam edəcəyik. Deməli, bax, 117-ci, daha doğrusu 118-ci səhifədə burada 8-ci tapşırıqla 9-cu tapşırıq işləyəcəyik. Üçbucağın xarici bucağının xasiyyəsi mövzusunu keçəcəyik növbəti video dərsimizdə. Əslində, mən bunu sizə izah eləmiş, amma xarici bucaq ona qonşu olmayan daxili bucaqların cəmidir. Mən bunu sizə göstərmişəm, hətta ispatını da göstərmişəm, əvvəlki videolarımızdan birində idi, səhv etmirəmsə. Bundan əvvəlkindən əvvəlki videoydu. Dəqiq yadımda deyil, amma izah eləmişəm. Üçbucaqlar mövzusuna diqqətlə baxın, ümumiyyətlə, hamısına baxın. Ötürmədən bütün videolara baxın ki, yaxşı öyrənəsiniz. Sadəcə növbəti dərsimizdə həmin dərsi daha geniş, daha ətraflı şəkildə keçəcəyik. Bax, bu dərsimizdə isə 8-dən 9-u işləyəcəyik. Dərsə keçməmiş sizə bir məlumat vermək istəyirəm ki, kursumuzda 5, 6, 7 və 8-ci sinif şagirdləri üçün video dərslərlə hazırlıq var. Və həmin video dərslərlə hazırlığın aylıq ödənişi 15 manatdır. Dərslərimizə qoşulmaq üçün 077 325 7077 nömrəsindən əlaqə saxlayın. Bax, burada nömrəmiz var, əlaqə nömrəmiz. Videonun sağ yuxarı küncündə də əlaqə nömrəmiz daima görünür. Yəni, bizimlə o nömrəyə vasitəsilə əlaqə saxlaya bilərsiniz. Tutaq ki, siz 7-ci sinif dərslərinə qoşulmaq istəyirsinizsə, məlumat verirsiniz ki, məsələn, mən sizin 7-ci sinif dərslərinizə qoşulmaq istəyirəm. Bu zaman artıq sizin 2vurçu.az saytında 7-ci sinif riyaziyyat kursunuz olur. Siz istədiyiniz vaxt daxil olursunuz sayta və buradan videoları izləyirsiniz. Burada görürsünüz, dərsliyin izahı var, bütün səhifələrinin izahıdır burada. Köhnə dərsliyin izahı var, yeni dərsliyin izahı var. Köhnənin də, yeninin də. Yəni, kitabda olan bütün tapşırıqların izahı. Əlavə olaraq Namazovun çalışmalar kitabının bütün tapşırıqlarının izahı var. Bir də dim birinci hissənin izahı, dim ikinci hissənin izahı. Yəni, bütün səhifələrin izahı burada var. Bir də burada çoxlu sayda sınaqlar və həmin sınaqların izahları da burada var. Belə, yəni bütün bunlardan yararlanmaq istəyirsiniz də video dərslərinizə qoşula bilərsiniz. Aylıq ödəniş isə sadəcə deməli 15 manat. Keçək indi dərsimizə. Bax, 8-ci tapşırıqda nə deyirdi? Şəkil 16-da verilmiş üçbucaqlara görə x-i tapın. Dərsimiz, daha doğrusu, tapşırıq çox sadədir. Baxın, yaxınlaşdırıram. Bay, bu verilib 123, düzdür. Gəlin, qələmi biraz nazik eləyim. Bax, bu nə olacaq bu? 123-ün qonşusu. 123-ün qonşusu da 180 çıxar, 123-dür, düzdür. Hətta mən bunu sizə ətraflı göstərəcəm, bir deyək gözləyin. Bu 5x-dır, bu 5x-dır. Hə, 180 çıxılsın, 123, yuxarıdan yazıram səliqə ilə, bərabərdir. Deməli, 180-dən 123-ü çıxsam, eləyəcək 57. Deməli, bura nədir? 57, düzdür. Daxili bucaqlarımıza baxın. 55 biridir, 57 biridir, x biridir. Bax, x nəyə bərabərdir? X bərabərdir. Bundan əvvəlki dərsimizə mütləq baxın. Bax, 55-in, 57-nin və x-ın cəmi, hətta buradan göstərirəm. X-ın, 55-in və 57-nin cəmi bərabər olmalıdır. Nə üç bucağın daxili bucaqlarını toplayanda 180 eləməlidir. Buradan da x bərabərdir. 180 çıx 55, çıx 57. Buradan da x bərabərdir. 180-dən 55 çıxanda 125, ondan da 57 çıxanda 68 dərəcə edir. Deməli, x burada nə etdi? 68 dərəcə etdi. İndi növbətiyə keçək. Gəlin, bunu təmizləyim. Bunu silməyim, hə. Növbətdə də ki, baxın, üst bucağımızın daxili bucaqlarından biri 4x çıxılsın 12-dir. Digəri nədir? X üstə gəlinsin 2-dir. Bəs digəri nədir? 5x-dir, düzdür.
Bax, bu daxili bucaqların hamısını cəmləyəndə nə etməlidir? 180 dərəcə. 4x ilə x-i toplayıram, eləyir 5x. 5x ilə 5x-i toplayıram, eləyir 10x. Mənfi 12 ilə 10-u toplayıram, eləyir mənfi 10. Bərabərdir 180. Düzdür. Hər tərəfə 10 əlavə etsəm, alınır ki 10x bərabərdir. Buna 10 əlavə elədim, elədi 0. 180 üzərinə 10 gəldim, elədi 190. X bərabərdir 190-ı 10-a bölürəm, eləyir 19. Deməli x 19-dur. Növbətiyə keçək. Növbəti şəkilə əsasən x-i tapaq. Bax, görürsünüz. Bir də bir şey deyim. Bu 5x-dirsa, qarşılıqlı bucaqlar bərabərdir. Deməli, burada 5x-dir. Bax, daxili bucaqlarımızın biri 3x-dir. Digəri x-dir. Digəri isə 5x-dir. Bunları cəmləsəm, neçə eləməlidir? Təbii ki, 180 dərəcə etməlidir. 3x üstə x, 4x. 4x üstə 5x, 9x. Bərabərdir 180 dərəcə, x bərabərdir 180-i 9-a bölsəm, edəcək 20 dərəcə. Deməli, x 20-dir. Növbətiyə baxaq. Növbətidə nə deyir? Biraz yaxınlaşdıraq. Hə, burada x-ı necə tapırıq? Baxın, bu bizim 3 bucağımız. Hətta bu şəkli biraz böyüdəcəm. Bunun üstündə biraz çox yaz buzlu işləri görəcək deyə. Bu tərəfə keçək. Həh, baxın. Bax, bu 3 bucaqdır, düzdür. Bax, qaralayıram, qıraqlarını rahat görə biləsiniz deyə. Bu 3 bucaqdır. 3 bucağın bucaqlarından biri 25-dir. Digəri 75-dir. Digərin bilirəmmi? Bilmirəm. Tapa bilərəmmi? Əlbəttə ki, tapa bilərəm. 3 bucağın 2 dənə bucağı veriləndə 3-cü bucağı tapmaq üçün 180-dən çıxıram. O, bizə verilən 2 bucağı. O da bayaqları neynədik? Haradaydı o? Burada neynədik? Sonra obislərdə neynədik? Eyni şey edirik də. Deməli, 180-dən 25 çıxanda 155, ondan da 75 çıxsam, eləyəcək 80. Deməli, bura eləyir 80. Qarşılıqlı bucaqlar bərabərdir. Deməli, burada 80-dir. Sonra baxın. Baxıram bu 3 bucağa. Bu 3 bucağa. Bu 3 bucağın bucaqlarından biri 80-dir. Digəri 19-dur. Digəri isə verilməyib. X-dir. Bunları cəmləsən, yenə də 180 dərəcə edəcək. Deməli, buradan X-i tapmaq üçün 180-dən çıxıram. Həm 80-i, həm də 19-u. X bərabərdir. 180-dən 80 çıxıram 100. Ondan da 19 çıxıram 81. Deməli, x-ımız 81-dir. Növbəti şəkilə əsasən x-ı tapaq. Növbəti şəklimiz 16-cı şəklin Y bəndidir. Böyüdəcəm bunu ki, siz də yaxşı görəsiniz. Deməli, baxın. Bura 45-dir. Baxacam. Ümumiyyətlə, baxın. Ümumi 3 bucağımıza baxırıq. Ümumi, bax, ümumi bu 3 bucağa baxırıq. Biraz əyri-üyrü çəkdim onu. Siz bildiniz də hansını deyirəm, göstərdim. Ümumi 3 bucağa baxırıq da elə bil. Elə bil, məsələn, A, B, C 3 bucağına baxırıq. A bucağı 37 dərəcədir. B bucağı 45 ilə x-ın cəmidir. 45 ilə x-ın cəmidir. C bucağı isə 39 dərəcədir. 3 bucağın daxili bucaqlarını cəmlədim. 37, 45 plus x, 39. Yəni A bucağı, B bucağı, C bucağı. Bunları cəmlədim. 180 etməlidir. 37 üstə gələk 45 edir 82. Onun üzərinə 39 gəlsəm, edəcək 121 dərəcə. Üstə gəl x bərabərdir 180 dərəcə. X bərabərdir 180-dən 121 çıxsam, edəcək 59 dərəcə. Deməli, burada x 59-dur. Daha sonra f variantına baxaq. Bunu silim.
həmişə, ümumiyyətlə, həndəsə tapşırıqları eləyəndə nə görürsünüzsə, məsələn, baxırsınız ki, bura, məsələn, də indi nə deyək? Bax, görürsünüz, bu oxlar bilirsiniz nə deməkdir? Yəni, bu ox qoyulan xəttlər bir-birinə paraleldir deməkdir. Məsələn, bunlar, hə, bunlar paraleldirsə, deməli, bunlar paralel düz xətt, bu da onları kəsəndir. Həndisi tapşırıqları eləyəndə nəyi görürsünüzsə şəklin üzərində, şəkli birincisi böyük çəkin həmişə və nə görürsünüzsə yazın, şəkli nə görürsünüzsə yazın, axırda alınacaq. Düşünməyin ki, birdən mən bunu yazsam mənim tapşırığı həll etməyim üçün bu mənə lazım olmaz. Olmasın, eybi yox, qalacaq orada. Amma sən hər şeyi yaz ora. Yaz ki, axırda nəsə bir cavab ala biləsən. Belə. Bax, indi bu kəsəndirsə, iki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili çarpaz bucaqlar bərabərdir. Bu 45-dirsə, burada olacaq 45. Aha, bax, artıq gördüm mən. Artıq mən baxıram, bu, elə bir indi içində ştırxlayacaq. Bax, bu 3 bucağa baxın, bu 3 bucağa. Bu 3 bucağın daxili bucaqlarından biri 19-dur. Digəri isə x plus 45-dir. Digəri isə 68-dir. Elə bil? Bu şəkildə uyğun oldu. Bu şəkildə uyğun bir şey aldıq. Bunların cəmi 180 dərəcədir. 19 üstə gələk 45. 64 eləyir. Onun da üzərinə 68 gəlsə, 132 eləyir. Üstə gələk x bərabərdir 180 dərəcə. X bərabərdir 180-dən çıxsam 132-ni eləyəcək 48 dərəcə. Deməli, x-i 48 tapdıq. Bu 9-cu tapşırıq. Keçək indi 10-cu tapşırığı yazaq. Üzr istəyirəm. Bu 8-i idi, indi biz 9-u yazırıq. Və 9-da deyir ki, şəkildə verilənlərə görə ABC üç bucağının bucaqlarını tapın. A bucağı, B bucağı və s. Ümumiyyətlə, üç bucağın daxili bucaqlarının cəmi neçə etməlidir? 180. Mən bunları cəmləyib 180 eləyəcəm. İndi baxın. Bu sütunda A bucağı 30-dur, B bucağı N-dir, C bucağı N plus 20-dir. Bunların cəmi 180 eləməlidir, düzdür. 2 dənə N üstə gəl, 30 üstə 20, 50, bərabərdir 180. 2 dənə N bərabərdir, 180-dən 50 çıxıram, 130. N bərabərdir, vuruqlardan birini tapanda hasili digər vuruğa bölürük. 130-u 2-yə bölsəm, 65. Deməli, N-i biz 65 tapdıq da. Deməli, bu bucaq 65-dir. Bu birisi isə 65 üstə 20, yəni 85-dir. Həqiqətən də 65 üstə 85, 150, 150 üstə 30, 180 eləyir daxili bucaqlar. Digər sütuna əsasən bucaqları tapaq. Sizdən demir, N-i tapın. Deyir, bucaqları tapın. Yəni, mən də bayaq çaşdım, N-i hesablayıb, o birisinə keçəcəkdim. Baxdım ki, yox, məndən bucaqları istəyir, bucaqları da hesablamalıyam da. Yəni, gətirib burada N-i yerinə qoyub. C bucağım, məsələn, tapmalıyam. Digər sütunda A bucağı 54-dür. B bucağı A-dır. C bucağı isə A çıxılsın 40-dır. Bunların cəmi 180 etməlidir. 54 çıx 40, 14. Üstə A, 2A. Bərabər 180. 2A bərabərdir. 180-dən çıxacam 14-dür. Eləcə 166. A bərabərdir, 166-nı böləcəm 2-yə, eləyəcək nə? 83. Deməli, bucağımızın biri 83-dür, digər isə 83 çıxılsın 40, yəni 43-dür. Deməli, baxım, deməli 6, 60, 100, 180 düzdür. Keçən növbəti sütunu yazaq, silin. Aha, bax, bu sütunu yazacam indi. X A bucağı, B bucağı x plus 72, C bucağı isə 2x və burdan baxıram da AX, o birisi x plus 72, o birisi nə? 2x. Bunların cəmi 180 etməlidir. X, x, 2x, 4x bərabərdir 180 çıxılsın. Nə? 72. Eləyəcək 108. X bərabərdir. 108-i bölsəm 4-də, eləyəcək 27. Onda A bucağı 27-dir. B bucağı 27 üstə gəl 72, yəni 99-dur. C bucağı 27 vur ki, 54-dür.
Həqiqətən də 99 üstə gəl, 54 üstə gəl, 27 eləyir 180. Növbəti variantı keçək. Bax, bura keçək. A bucağı B-dir, B bucağı B plus 15-dir, C bucağı 3B-dir. Bunların cəmi 180 etməlidir. 5B bərabər 180-dən çıxacağım 15-i. Eləcə 165. B bərabərdir 165-i 5-ə böləcəm. Eləcə 33. Deməli, bu bucaq 33-dür. O birisi 33 üstə gəl 15, 38, 48. O birisi 33 vurulsun 3, eləcə 99. Deməli, bucaqlarımızın biri 99, o birisi 48, o birisi isə 33-dür. Və sonuncu varianta keçək. Bax buna. Biri 5M-dir, biri 2M-dir, biri hazır verilib 40-dır. Bərabər 180. 7M bərabər 180-dən 40 çıxıram 140. M bərabər 140-ı 7-yə bölsəm 20. Onda A bucağı 5 vur 20, 100. B bucağı 2 vur 20, 40. O birisi deyilə 40 verilmişdi. 140, 140, 140, 180 edir. Belə. Ne edirəm? Axırda aldığım cavabları yoxluyuram, topluyuram ki, görüm həqiqətən 180 edir. Yoxsa 180 edirsə deməli düz eləmişəm. Əks halda demək ki, hardisi mexaniki səhvi eləmişəm, onu axtarmağa çalışacaqdım. Belə, 118-ci səhifədəki tapşırıqlarımız bu qədər oldu. Hələlik.